Pandemiya dövründə böyük bir durğunluq yaşanan turizm sektorunda ilk dəfədir ki, bu il nəzərə çarpacaq dərəcədə canlanma müşahidə edilir. Ən çox da bölgə turizmində. Hazır ki, statistik rəqəmlər bunu deməyə əsas verir və qəribəsi isə odur ki, bu il xaricə üz tutanların da sayı artıb. Sonuncu dəfə yerli turizm sektorunda ən yaxşı göstərici pandemiyadan öncə müşahidə edilib. Bir ildə nə az, nə çox 3 milyon 200 min əcnəbi istirahətini Azərbaycanda edib. Amma sonradan virusun yayılması ilə rəqəmlər 4 dəfə azalıb. 2022-ci ilin ikinci rübündə isə vəziyyət müsbətə doğru tədricən dəyişməyə başlayıb. Pandemiyadan sonra ilk dəfədir ki, bir ildə xarici turistlərin sayı 25% artıb. Ötən il ölkəyə ümumi 1,6 milyon turist gəlmişdi və bu turistlərin də demək olar ki, böyük əksəriyyəti ilin ikinci yarısında gəlmişdi, yarıdan çoxu. 2023-cü ilin birinci yarısında artıq 1 milyona yaxın turist ölkəyə gəlmişdir. Bu isə o deməkdir ki, il sonuna qədər azı 2 milyon turistin ölkəyə gəlişi ilə bağlı bir rəqəm söyləyə biləcəyik. Ötən ilin 1,6 milyon, bu il isə 2 milyon. Amma məsələ ondadır ki, istirahət üçün xarici ölkələrə üstünlük verən azərbaycanlıların sayı 20% artıb. Ekspertlər deyir ki, gələnlərlə gedənlər arasında faiz göstəricisinin belə böyük olmaması turizm sayəsində istənilən nəticənin hələ də əldə edilmədiyindən xəbər verir. Gürcüstanla müqayisə eləsək, dəfələrlə geridə qaldığımızı müşahidə edər. Yəni ölkədə turizm bərpa olunur, bu 7 aylıq nəticəyə əsaslansaq, demək olar ki, ölkədə pandemiyadan sonra turizm bərpa olunur, amma ümumiyyətlə hədəflədiyimiz qeyri-neft sektorunun inkişaf istiqaməti kimi turizm hələ öz potensialından çox geridədir. Turizmdən gələn dövriyə, ölkəyə gələn turist sayı, ümumiyyətlə bu sahədə nəzərdə tutulan canlanmadan çox geridədir, hələ görünməli olan işlər çoxdur. Mütəxəssislərin fikrincə, bu sahədə ciddi dönüş yaratmaq üçün ilk növbədə yerli turistlərin daxilə olan marağını artırmaq lazımdır. Çünki xaricə üz tutan hər bir nəfər maliyyə etkisi deməkdir. 4 əsas səbəb deyək ki, bu 4 səbəbə görə yerli turistlər ölkədən xaricə daha çox meyilli olurlar, yəni daha çox maraq göstərirlər. Birinci, qiymət siyasəti, ikinci, infrastruktur, üçüncü, düzgün maariflənməmə, dördüncü, onlayn. Yəni ödənişlərin olmaması. Eyni zamanda da turizmə məxsus, ümumiyyətlə biznesə məxsus problemlərin tədricən həlli, turizm məhsullarının daha yaxşı formada təqdimatı, daha yaxşı təbliğatı ölkənin gələcək turizm inkişafına təvəffə verə bilər. İlk növbədə rəqabət mühitinin yaradılmasına ehtiyac vardır. Dövlət yəni bu proseslərə dolayı metodlarla, iqtisadi metodlarla təsir göstərməlidir. Yəni rəqabət mühitini yaradacaq bir müxtəlif konseptual əsaslarla bir addımlar atılmalıdır. Ekspertlərin proqnozlarına görə işğaldan azad edilən şəhər və rayonlarda tikinti quruculuq işləri başa çatandan sonra həmin ərazilər də turizm sahəsinə təkan verəcək. Başqa sözlə desək, yeni rəqabət mühiti formalaşacaq. Bu da bu sahədən gözlənilən nəticəni əldə etməyə imkan yaradacaq. Gündüz Vaqifoğlu, Cavad Qədirov, Manaf Əzizli, ARB Xəbər.